Müdafiye Sənayesi Nazirliyinin Şirvanda yerleşen zavodunda güclü sursat partlayışı nəticəsində 1966-cı il təvəllüdlü Mehman Əhmədov dünyasını dəyişib, 1978-ci il təvəllüdlü Səbinə Şəkərova isə müxtəlif xəsarətlər alıb. Hadisə ilə bağlı cinayət işi açılıb. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bu arada Türkiye Sənaye Sərgisinə gedən Nazir Mədəd Quliyev Şirvandakı partlayış ilə əlaqədar təcil olaraq Bakıya dönüb və Şirvana yollanıb. Nazir və səlahiyyətli nümayəndələr hadisə yerinə baş çəkiblər və məlumat əldə ediblər. Mədəd Quliyev xəsarət almış Səbinə Şəkərovanı ziyarət edib, daha sonra isə partlayışda həyatını itirən Mehman Əhmədovun ailəsi ilə görüşərək başsağlığını verib. Araşdırmalar davam etdirilir.